Salam, hər vaxtınız xeyir olsun. YouTube izləyiciləri, Nuşican kanalına xoş gəlmişsiniz. Bugün sizlərə gül kələmin yeməyini hazırlayacağım. Əgər bəyənsəz, kanalıma dəstək üçün abunə olmağı və like etməyi unutmayın. İndi isə başlayaq hazırlamasına. Əvvəlcə gördüyünüz kimi gül kələmi kub şəklinə doğramışam, yumuşam. Bir ədəd baş soğanı xırda-xırda doğruyuram və 2 ədəd kartofu da kub şəklində xırda-xırda doğruyuram. Qram kərə yağını qazın üzərində dağ eləyirəm. Doğradığım soğanları yağda yaxşıca qızarana kimi qızardıram. Soğan qızılı rəng alana sonra yarım çay qaşığı sarı kök əlavə edirəm və doğradığım kartofları da qatıram soğana və hamısını bir yerdə yaxşıca qızardıram. Və sonda da gül kələmi də atıram, hamısını bir yerdə qovururam. Üzərinə 2 stəkan qaynadılmış su əlavə edib qapağını bağlayıram ki, suyu çəkilənə kimi pişsin. Suyu çəkildikdən sonra duzunu da qara istiotunu da əlavə edirəm. Və sonda 2 yumurtanı çalıb əlavə edirəm gül kələmi kartofunun üzərinə.
Buyurun, əziz xanımlar, mənim gül kələm yeməyim hazırdır. Dadı çox ləzzətlidir. Məni izlədiyinizə görə hər birinizə minnətdaram. Abunə olmağı və like etməyi unutmayın. Hər birinizə nuş olsun deyirəm.